Bugün Avropa Şurası Parlament Assambleyasının qış sesiyası işine başlayıb ve sesiyanın gündəliyinə bir sıra cari məsələlər, o cümlədən Laçın yolundakı vəziyyət müzakirə olunacaq. Brüsseldə də siyasi gündəm zəngindir ve bunlarla bağlı ətraflı Berlindən bizimlə bağlantıda olan Qərbi Avropa təmsilçimiz Günay Məmmədova bizə məlumat verəcək. Hər vaxtınız xeyir olsun Günay. Buyurun, eşidirik sizi. Akşamınız xeyir Samirə. Bəli, Avropa Şurası Parlament Assambleyasının qış sesiyası bugün öz işinə başladı. Qurumun gündəliyində bir sıra cari məsələlər, o cümlədən Laçın yolundakı vəziyyət müzakirə edilir. Avropa Şurasının Parlament Assambleyasında Azərbaycan nümayəndə heyətinin rəhbəri Səməd Seyidov məsələnin Avropa Şurası Parlament Assambleyasında müzakirə edilməsi ilə bağlı sesiya zamanı bugün çıxış elədi. O, Laçın yolunun açıq olduğunu və Avropa Şurası Parlament Assambleyasındakı bəzi qüvvələrin bu məsələni olduğundan çox fərqli bir şəkildə göstərməyə çalışdığını dedi. Laçın yolu açıqdır, ancaq bəzi qüvvələr regiondakı reallığı çox fərqli göstərməyə çalışır. Ancaq mən Assambleyaya faktları təqdim edəcəyəm, deyə Səməd Seyidov bildirdi. Bundan başqa Avropa Şurası Parlament Assambleyasının qış sesiyası çərçivəsində bugün qurumun prezidenti və 20 vitse prezidenti vəzifələrinə seçkilər keçirildi. Qurumun Niderland'dan olan 69 yaşlı üzvü və qurumun 2021-22 illərdə prezidenti olmuş Tini Cox 175 səslə yenidən Assambleyanın prezidenti seçildi. Seçkilərdən sonra çıxış edən Cox ötən ilin Ukrayna-Rusiya müharibəsi ilə yadda qaldığını bildirdi və sonra Ukrayna-Rusiya müharibəsi zamanı həlak olanların xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Günay, daha bir sualımız var. Bugün Brüsseldə də siyasi gündəm çox zəngin olub və biz öyrənmək istəyirik ki, deməli, Avropa İttifaqının Xarici Əlaqələr Şurasının iclasını və təbii ki, orada müzakirə olunan məsələləri nəzərdə tuturuq. Bax, bununla bağlı bizə ətraflı məlumat verin. Brüsseldə Avropa İttifaqının Xarici Əlaqələr Şurasının iclası keçirilir və bugün məlum oldu ki, Avropa İttifaqı Şurası Ermənistana missiya göndərəcək. Qərar bugün qəbul olundu və Avropa İttifaqı bugün ümumi təhlükəsizlik və müdafiə siyasəti çərçivəsində Ermənistanda Avropa İttifaqının mülki missiyasının yaradılmasını təsdiqləyir. Missiyanın məqsədi Ermənistanın sərhədlərində sabitliyi təşviq etməkdir, deyə sənəddə qeyd olunur. Və Fransa dərhal reaksiya verdi bu qərara. Fransanın belə deyək canfəşanlığı gözdən qaçmadı. Belə ki, Fransa Avropa İttifaqının Ermənistana göndərəcəyi mülki missiyada iştirak etməyi planlaşdırır və bu barədə Fransa Xarici İşlər Naziri Katrin Kolonna bildirib. Və bugünkü iclasda Ukraynaya dəstək toplantının əsas mövzusudur. Görüş İşte Xarici İşlər Nazirləri təcavüzü dayandırmaq və Ukraynaya dəstək vermək üçün Rusiyaya təzyiq göstərməkdə həmrəyliklərini bir daha təsdiq elədilər. Və beləliklə, Avropa Sülh Mexanizmi çərçivəsində Ukraynaya əlavə 500 milyon avro ayrılacaq və elə bu barədə də bugün Brüsseldə Avropa İttifaqı Xarici İşlər Nazirliklərinin rəhbərlərinin iclasında siyasi konsensus əldə olundu. İclasda həmçinin Avropa İttifaqının Ukraynaya yardım missiyası çərçivəsində Ukraynalı əskərlərin təlimi üçün 45 milyon avro ayrılması barədə razılığa gəlinib və nazirlər həmçinin Rusiyanın dondurulmuş aktivlərinin, o cümlədən Rusiya Mərkəzi Bankının 300 milyardlıq avroluq ehtiyatlarının istifadəsini də bu pulların Ukraynanın bərpası üçün istifadəsini müzakirə edirlər. Və Şuranın gündəliyindəki digər aktual məsələyə toxunmaq istəyirəm. Bu, Avropa İttifaqının İranda insan hüquqlarının pozulması ilə əlaqədar bugün ölkənin rəsmi şəxslərinə, xüsusilə də İslam İnqilabı Keşikçiləri Korpusuna qarşı deməli sanksiyaların tətbiqidir. İrana qarşı 4-cü sanksiyalar paketi Avropa İttifaqı Xarici İşlər Nazirlikləri bugün keçirilən iclasında razılaşdırdılar. Yeni sanksiya siyasına 18 fiziki və 19 hüquqi şəxs, o cümlədən Sepah və onun müxtəlif vilayətlərdəki bölmələri daxildir və daha sonra bu məlumatı əldə edə bildik. Belə, Samirə, mənim çatdıracaqlarım bu qədər. Buyurun, siz sizdə. Təşəkkür edirik. Günay, təşəkkür edirik.